Bu videoda siz istənilən bir mahnunun sözlərini musiqisindən necə asanlıqla ayıra bilərsiz, onu göstərəcəm. Qeyd edim ki, buna proqram lazım deyil. İlk öncə brauzerə daxil olursunuz. Brauzerdə axtarış yerinə remove vocal yazırsınız, yəni ki, səsin silinməsi. Belə bir səhifə açılır. Ən üstəki çıxan linkə daxil olursunuz və gözləyirsiniz. Açılan bu səhifədə sol tərəfdə yuxarıdakı üç xəttin üzərinə vurub Həmin bu saytın dilini dəyişə bilərsiniz və ən əsası necə istifadə olunur onu göstərəm. Deməli aşağıdakı sözün üzərinə vurursunuz və üç dənə seçim verir. Həmin üç seçimdən biri kameradır, yəni kamera ilə videonu çəkirsiz və həmin videodan musiqi ilə səs ayırırsınız və yaxud da ki telefonun öz yaddaşında olan mahnılardan birini bura əlavə edib Musiqi ilə sözlərin aid edirsiniz. Qeyd etdim ki, MP3 formatında yox, MP4 formatında videoya da əlavə edib bunu yoxlaya bilərsiniz. Daxil olursuz musiqi papkasına və burdan istənilən bir musiqini seçirsiniz. Musiqinin üzərinə vurandan sonra təsdiq edirsiniz və gözləyirsiniz. Proqram bu musiqini bura yükləyir. Daha sonra isə bir neçə dəqiqə gözləyirsiniz ki, musiqini sözlərindən ayırsın. Budur proqram musiqinin səsindən ayrıldığı andan sonra yuxarıdakı ox işarəsi ilə musiqini artırırsınız, aşağıdakı ox işarəsi ilə isə musiqinin səsin azaldıb artıra bilərsiniz. Məsələn mən bunun səsin sıfır edirəm, amma musiqini 100% eləməmişəm yəni ki, musiqini silirəm, səs qalır. İndi bunu qulağasın Və telefona yükləməkdən ətriu də aşağıda savein üzərinə vurursunuz və telefonunuza bunu yükləmək olur. Musiqinin üzərinə vursaq musiqini yükləyəcək, vokalın üzərinə vursaq vokalı, musiqi və vokal, yəni ki, hər ikisini birdən də yükləmək olur. Sayt tam olaraq pulsuzdur, istənilən qədər istifadə edə bilərsiniz. Bəzi saytlar kimi bir neçə istifadədən sonra pul istəmir. Saytın linkin videosunu şərh bölməsində qeyd edəcəm. Kanalı abunə olub videonu bəyənməyi unutmayın.